Yeni gecə namazı qaldı. Yəni dünya və axirətin faydası gecə namazında cəm olub. İmam Səccad əleyhissalam buyururdu, mənim bibim Zeynəbin Kərbəladan Kufəyə, Kufədən Şama qədər olan çətin mərhələlərdə, çətin yollarda gecə namazı tərk olmadı. Həzrəti Zeynəbin Allahın məhəbbəti nə qədər idi? Dedik, Həzrəti Zeynəbin Allaha bağlılıq. O bağlılıq idi ki, Həzrəti Zeynəbin hətta o şəraitdə. Adi insanlar görürsünüz, adi bir çətinliklə rastlaşanda vacib ibadətləri, namazları, orucları görür, ləngiyir, ya zəifləyir. Ruhun böyüklüyü hansı həddə olmalıdır ki, o müsibətlərdən sonra durub namaz insan qılsın. Durub namaz qılsın və gecə namazı qılsın. Və Həzrəti Zeynəb qardaşı İmam Hüseyin kimi ibadətə aşıq idi. Biz bilirik, Aşura hadisəsi Məhrəm ayının 9-da baş verməli idi. İmam Hüseyin eləsəm o bir günü möhlət aldı düşmən tərəfindən və tarixə mesajını göndərdi. Buyurdu ki, mən o bir günü bir gün artıq ibadət eləmək üçün aldım və mən həqiqətən namazı sevirəm. Bəs İmam Hüseyin əleyhissalamın aşiqləri, o həzrətin əzadarları ibadətlərə, vacib əməllərə, müstəhəb əməllərə, məxsusən namaza ciddi əhəmiyyət verməlidir Həzrət Zeynəb salamullahi əleyhə kimi. Həzrəti Zeynəbin vilayətə bağlılıq məsələsi o həzrətin bütün yaşayışın əhatə eləyir. Adətən insanlar adi vəziyyətdə ilahi rəhbərlərə tabedirlər. Adi vəziyyətlərdir. Məsələn, günləri xoş keçəndə belə. Xoş keçəndə, fələyin üzü insanla yoldaş olanda, bəli, insan itaətdədir. İmtihanlar, ya belə deyək bəlkə də, imtihansız günümüz olmur bizim. Xüsusi imtihanlar meydana gələnəcək, hamı mömin müsəlmandır. Həzrəti İmam Hüseyin əleyhissalamın da bu barədə bu barədə hədisi var ki, xüsusi imtihanlar insanları əliyir. Bəli, adətən insanlar Peyğəmbərə itaət edirlər. Peyğəmbər deyir, namaz qıl, oruç tut, məsələn, məscidə gəl. Rahatçılıq. Amma imtihanlar bir pillə çətinləşəndə biz Qurana baxırıq, həm keçmiş peyğəmbərlərin həyatına baxırıq, həm bizim peyğəmbərin əhvalatın Quran nəql eləyəndə görürük adətən can və mal imtihanı qabağa gələndə o dindarların müsəlmanların mühüm bir hissəsi gedir. Bir qrup gəlirdi peyğəmbərin yanına ki, ya peyğəmbər, icazə ver, mən getməyim cihada. Mənim problemim var, çətinliyim var. Müxtəlif bəhanələrlə. Həmçinin keçmiş ümmətlərdə Həzrəti Musa ilə bərabərdir. Həzrəti Musanı peyğəmbər olaraq qəbul edirlər. Elə ki, Həzrəti Musa deyir, siz bunlarla vuruşmalısınız. Həzrəti Musa deyir, getsən Allahınla vuruş, biz burada yox. Hara getdi o dindarlıq? Pəs onlar Allahın höccətinə qəlbən və varlıqları ilə bağlı deyirdilər. Həzrəti Zeynəb salamullahi aleyhənə həyatına baxırıq, görürük ki, Həzrəti Zeynəb bütün varlığı ilə Allahın höccətinin itaətindədir. Vətənin tərk eləyir. Abdullah ibn Cəfər kimi həyat yoldaşını qoyur. Övladların Allahın höccətinin itaətində qoyur. Öz rahatçılığın, əsirliyin. Bunların hamısından çətini yollarda olan psixoloji və mənəvi təzyiqlər. Çətinlik tək bu deyir ki, insan aç qalsın, susuz qalsın. Tarix boyu ilahi rəhbərlərin ən çox üzdəşdiyi problemlərdən biri mənəvi çətinliklər idi, mənəvi təzyiqlər idi. Məsələn, Allahın höccəti də ona vəhiy gəlib, gəlir cəmatı oxuyur, ona deyilək ki, sən şairsən, ona deyilək ki, sən öyrədilmişsən, ona deyilək ki, sən sehirbazsa. Bu mənəvi sıxıntıdır, böhtanlardır. Həzrəti Zeynəb salamullahi aleyhə həm fiziki, o aclıq, susuzluq, əsirliyi, həm o mənəvi çətinliklər gözünün qabağında qardaşının başını vırıblar nizəyə. Gözünün qabağında qardaşının yox, Allahın höccətinin mübarək vücuduna ehtiramsızlıq edirlər, üstündə at çapırlar, şəhidlərin cənazələrinə hörmətsizlik edirlər. Belə bir vəziyyətdə Həzrəti Zeynəb salamullahi aleyhə sabit qədəm idi. Niyə? Çünki vilayətə varlığı ilə bağlı idi. Övladları şəhid olanda Həzrəti Zeynəbin əhval ruhiyyəsi dəyişmədi. Ana idi, təbii ki, ağlayıb övladları üçün çətinliyi olub adi həddə. Amma Həzrəti Zeynəbin vilayəti olan bağlılığı hətta oğlanların imamına təqdim eləməkdən çəkindirmədi. İki dənə oğlu var idi, o ikisini də neynədi? Geyindirdi, göndərdi. Geyindirdi, göndərdi Allah höccətinin yolunda meydanda şəhid olmaq. Bu Həzrəti Zeynəbin vilayətə bağlılığı idi. Xanım Zeynəb bu vilayətə bağlılığı haradan öyrənmişdi? Anası Həzrəti Fatimə Zəhra salamullahi aleyhədən. Elə ki, Peyğəmbərdən sonra o xoşa gəlməz hadisələr cərəyan elədi. Həzrəti Əli əleyhissalam köməksiz qaldı. Həzrətin hətta mühüm dostları onu tərk elədi. Həzrəti Əli əleyhissalam öz haqqını almaq üçün 40 nəfərdən
əhd almışdı, əhd peyman bağlamışdı. Amma gəlmədilər. Sonradan var, Süleym ibn-i Qeys nəql edir ki, Həzrəti Əli əleyhissalam sonradan onun təəssüfünü çəkirdi. Əgər o 40 nəfər gəlsəydi, məsələ bitmişdi. Məsələ həll olmuşdu. Həzrəti Zəhra salamullahi əleyhə ki, buyurur, xanımın ən yaxşı vəziyyəti evdə olan vəziyyətidir. Allaha ən yaxın olan halı evdə oturan vaxtıdır. Belə bir xanım Allahın höccətini tək görəndə, köməksiz görəndə, bütün varlığı ilə meydana atılır, hətta o yolda mübarək canını da neynir, fəda edir. Vilayətə bağlılıq budur. Vilayətə bağlılıq budur ki, yolda bəzilər İmam Hüseyin əleyhissalamı görürdülər, deyirlər ki, ağacan, gəl biz atımızı verək sənə, silahımızı verək sənə, maddi kömək eləyək sənə, sən ged vuruş. Və yaxud da getmə ora bəzilərini getmə ora. İmam Hüseyinə canına ürəkləri yanırdı. Vilayətə bağlılıq budur ki, Allahın höccəti nəyi məsləhət bildi susasın. Yani. Onun müqabilində qeydi şərtsiz itaat edəsən. Sənə deyir, gəl, gəl. Gəl, gəl, qal, qal, şəhid ol, şəhid ol. Kərbəla şəhidlərinin mühüm xüsusiyyəti bu idi. Ki, Aşura gecəsi ki, Məhrəm ayının 9-cu gecəsi, həqiqətə Tasuva gecəsi, İmam Hüseyin əleyhissalam beyətin onlardan götürəndə, bunlar dedilər, ya Hüseyin, tarix bizə nə deyər? Biz Allahın höccətini tək qoyduq. Necə ki, biz İmam Hüseyini tək qoyanları lənətləyirik. Bir qrup qoca kişi var idi, Təbəri yazır tarixində. Aşura günü İmam Hüseyin əleyhissalam həmin nasirin çağıranda, mənə kömək eləyən biri varmı çağıranda, dua halında idilər ki, Allah Hüseyinə kömək ol. Bu vilayətə bağlılıqdır, bu İmam Hüseyini istəməkdir. Yoxsa İmam Hüseyini istəyənlər Həzrət Əbülfəz kimləri idi? Həbib ibn-i Məzahirlər, Müslim ibn-i Olsəcələr, Əliyi Əkbər. Əli Əkbər yolda İmam Hüseyin ağaya dedi ki, ağacan, biz haq yolda yox, bizim haq yolda olduğumuza yəqin var. İmam Hüseyin ağa buyurdu ki, bəli. Burada əgər belədirsə, biz üçün heç bir fərq eləmir. Heç fərq eləmir. Nə ölüm üstündə o adam üçün, nə yaşamaq. Yaşasa da mübarəkdir o yaşayış, ölsə də mübarəkdir o ölüm. Biz baxırıq, görürük, bu xüsusiyyət Həzrəti Əli əleyhissalamda var idi ən üstün şəkildə. Həzrəti Əli əleyhissalam ki, ömrünün 33 ilini Peyğəmbərin həyatda olduğu müddətdə keçirdi. 33 il ərzində Nəhcül Bəlağənin müəllifi olan həqiqətdə müəllif Seyid Rəzidir ki, toplayıb o məktubları. Amma əsr müəllif Həzrət Əlidir. Nəhcül Bəlağənin müəllifi olan Əmir Əl-Muminin bir kəlmə ondan hədis eşidilməyib. Ancaq və ancaq ravir rolunu oynayıb Peyğəmbərin vaxtında. Bu, Əli Əleyhisselamın vilayətə bağlılığı, Əli Əleyhisselamın Peyğəmbərə bağlılığı, Əli Əleyhisselamın itaət ruhunun göstəricisi idi ki, onun da öz təzahürü Həzrəti Zeynəb salamullahi əleyhədə özünü göstərirdi. Bəs xanım